Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, bugün sazda, fərqli üsulda tərəvəzli ciyər qovurmasıdır. Yenə közdə, həmişə demək sobada hazırlamışam. Bugün közdə bulka hazırlayırıq. Bir də yenə ocaq açmışkən uşaqlar lavaş istəyir, yəni yuxa. Onu hazırlayacağıq. Yemək xəmirimizi qatın birinci. Dostlar, bulkumuz için de lazımdır 2 stəkan isti süt, 1 stəkan isti su, 150 qram xama, 150 mg duru yağ, 10 qram quru maya, 3-4 xörək qaşığı şəkər tozu, apardığı qədər də un. Bir də 2 dənə yumurtanın ağır xəmirinə sarısını üzəri üçün saxlayacağım. Bir çimdik de tuz dökülür. Mesela 5 kaşık döktüm. Çünkü şeker tozunun dadı azdır. Ve çok şirin olmasın ki, çok şirin olanda xəmir yaxşı gəlmir. Ne de ki tamsız olmasın. Dostlar, xəmirimiz hazırdır. Böyle yemeğimiz pişene kimi de xəmir mayalanacaq.
demək sacda tərəvəzli ciyər qovurmaq necədir? Birinci ciyarı qovurdu. Biraz qovurulana yaxın soğanı da belə aypara şəklində qovururuq. Biraz da soğanla qovurulsun. Sonra bunu yığırıq başqa bir qaba. Xırda kartoflar eləyəcəm. İki şəklində qızardır. Ardınca da bütün tərəvəzləri qovuracaq. Artıq yeməyimiz də hazır olur. Xəmirimiz, yemək pişməmiş, artıq xəmirimiz də mayalanıb. Demək, belə qalın bir tuzda yenə sobanın üstünə qoyuram ki, çünki nə qədər istər-istəməz altı yanır. Sobanın üstündə qoyuram tavanın içinə. Yağlı kağız sərdim. İndi formalar verək. Qulpumuzu da pişirək. Bezlərimizi duru yağa batırırıq. Maşallah, xəmirimiz bərəkətli çıxır. Dostlar, un da bayaq yadımdan çıxdı, qeyd edəyəm. Demək, 13 stəkan yarımda un getdi. İstənilən formada zövqlə edə bilərsiniz. İndi belə bir forma eləmək istəyirəm. Yəni buna demək qatılaşdırılmış malako da eləmək olar, cem də eləmək olar. İndi mən kişmiş eləyirəm.
Belə yığırıq ki, baxın belə bir yumru dairə formasında. Orta hissəsi boş qaldı dostlar. Bir dənə də balaca kündəni buraya etdim. Artıq xəmirimiz mayalanıbdır. Gözləmə ehtiyac yoxdur. Mesela pomidor da kızardı artıq. Artıq yeməyimiz də hazırdır. Tərəvəzli ciyər qovurmamız. Hazırlayan hər kəsə nuş olsun. Ben piştim, alıq yanması var. Tuzu var mı? Üzerine de xəmirdən ayırdığım 2 yumurta sarısı, 1-2 xörək qaşığı da süddür. Dostlar, köz de hazırdır. Ağzını örtək. İnşallah ki yaxşı çıxır. Artık görək bulkumuz pişirdik. Götürək. Ay maşallah maşallah. Gözəl də pişib. Dostlar, demək bulkumuzun yeri çox dar idi. Bir cərgəsi, orta cərgəsini götürdüm ki, daha rahat gözəl pişsin. Altı da yaxşı pişib. Yəqin ki, içi də yaxşı pişər. Artıq ötür götürək. Sıvalarımız da qaynadı. Ona kimi soysun. İç görünsün də göstərəcəm. Dostlar, indi lavaşımı hazırlayıram. Bismillah. Ocağımız yanana kadar xəmirimiz biraz dinlensin.
Bismillah. Nenem demişken pişmiş olsun, şunkuş olsun. Allah rahmet eylesin. Bugünkü günde yeri cennetli olsun. Ortası çok. Odunlar biraz ortasından çek. Tutardı mı? Sınavlar da kaynadı, demledik. Çayımızı da getirdik. Anladın. Bu lavaşları inşallah Allah kısmet etsin. Sağlık, salamatçılıq olsun. Bursu gün. Demek güzel bir çəkilişimiz var. Alınsa inşallah. Hava şəraiti imkan versə, Gədəbəydə bir çəkilişimiz olacaq. Lavaşı da hazırladık ki, oradaki çəkilişimizdə, yani özümüz hazırladığımız lavaşlar olsun. O günü marketten almıştım. Ona göre bugün hazırladık ki, inşallah sabah vaxt olmayacaq. Bursu gün çəkilişimiz üçün bizi buradan izleyen bütün Gədəbəydən olan izleyicilerimize salamlayıram. Qürbətdə olanları da Allah herkese can sağlığı versin. İnşallah dostlar alınsa Gədəbəydə, Şirxanda, Narzanda, Gədəbəyin her bir bölgesinden keçəcək inşallah. Bizi izlemekte devam edin. Artık qalan xəmirimi də artıq köz qutarmışdı. Sobada etdim belə formada. Bunlar da sobada da qəşəng çıxıb. Böyle yumur etdim qalanlarını. Yorgunluk çağrısı var artık. Bir yandan yorgunluk, bir yandan.
o sobada pişir. O kömürde pişir. Dönümümüzü kalkalım. İkisi de güzel. Uzundan bir kömürde pişirmek için. Mesela kömürde pişirib, çox da gözəl. İçi də diş-dişli. Həqiqətən də gözəl pişir. Sobada pişən də eyni. Onun da içi gözəl pişir. İkisinin də içi eyni. Gelin,